Xoş gördük dəyərli Reaksiya TV izləyiciləri. Reaksiya TV-nin efirində yenə bizim reaksiyadır. Bugün də sizinlə müxtəlif mövzulardan danışacağım. Çalışacağım ki, bugün bu qısa veriliş vaxtımızda bir neçə məsələyə toxunum, bir neçə məsələ haqqında bizim, sizin reaksiyanızı bildirim. Belə ki, bilirsiniz ki, artıq 5 ay idi ki, Reaksiya TV-də biz qaz limitlərinin ləğv olunması ilə bağlı çıxışlar edirdik, verilişlər hazırlayırdıq. Nəhayət ki, bu günlərdə qaz limitləri ləğv edilmədi, amma miqdarı artırıldı. Limit miqdarı artırıldı. Belə ki, dəyərli izləyicilər, ümumilikdə təbii ki, məsələ tam həllini tapmadı. Yəni, artırılan limit də yenə də bəs etməyəcək, mən bu qənaətdəyəm. Və baxıram, izləyicilərimiz yazırlar ki, qaz limiti niyə artırılırdı ki, ümumiyyətlə ləğv olunmalı idi, biz neft-qaz ölkəsiyik. Bu, izləyicilərimizin də bu fikirlərində həqiqət var. Amma son vaxtlar mən bir şeyi hiss edirəm, bir şeyi duyuram ki, insanlarımız nə edirsənsə et, yenə narazıdırlar. Yenə narazılıq edirlər. Yəni, heç bir şeydən razı qalmırlar. Təbii ki, bu nədən oldu, necə oldu? Bunu danışsaq, bizə uzun bir veriliş vaxtı lazımdır. Bu insanlar durduğu yerdə hər şeydən narazı olmadılar. Bu insanları bu vəziyyətə gətirdilər. Bu insanları bu vəziyyətə çatdırdılar. Biz uzun zaman idi yazırdıq ki, insanların qüruru ilə oynamayın, insanların çörəyi ilə oynamayın, insanları imkan verin, rahat yaşasınlar, yaxşı yaşasınlar. Ki, zaman gələcək ki, bu insanlara nə etsəniz də, yenə də razı qalmayacaqlar. Baxın, indi həmin zaman gəldi. Həmin zaman çatdı. Amma mən yenə də qeyd etmək istəyirəm ki, bütün hallarda belə olmaq olmaz. Bütün hallarda insan, millət öz dövlətinə qarşı düşmənçilik mövqeyində durmamalıdır. Eyni zamanda da dövlət də vətəndaşına qarşı. Təbii ki, hakimiyyətdə oliqarx məmurlar hələ də var, biz bunu hər dəfə deyirik, hər dəfə bildiririk ki, bunların əsas məqsədi Azərbaycan xalqına qarşı düşmən kəsilmək, Azərbaycan xalqına əziyyət verməkdir. Amma zamanla biz görürük ki, artıq bu oliqarx məmurlar sıradan çıxmağa başlayıblar. Artıq bu başlayıb. Və görürük ki, yaxşı işlərə doğru addımlar atılır hökumət tərəfindən. Və bu yaxşı işləri də görüb demək lazımdır. Mən bunları deyəndə, bəzilər baxıram, biri yazır hökumətin kanalı, hökumətin adamı, hökumətin neyi. Mən sadəcə bunları gülüşlə qarşılayıram. Və sizi də qınamıram, dəyərli izləyicilər. Çünki bugünə qədər biz azad sözə, azad fikrə qarşı tamarzlı olmuşuq. İndi bir Reaksiya TV yaranıb, çıxır deyir ki, ölkədə pis də var, yaxşı da budur, yaxşını da göstərir, pisi də göstərir. Ona görə bəzilərinizdə bu kimi fikirlər yaranır haqlı olaraq. Amma mən dəfələrlə demişəm, bunu təkrar-təkrar deməyə özümdə ehtiyac hiss etmirəm, amma bir daha deyim, qoy bir də olsun. Reaksiya TV Azərbaycanda hadisələrə milli reaksiya verən, tam müstəqil fəaliyyət göstərən internet televiziyasıdır. Biz nə hökumətdən, nə müxalifətdən, nə də xaricdən asılı deyilik. Bizim mövqeyimiz Azərbaycan xalqının mövqeyidir, Azərbaycan dövlətçiliyinin mövqeyidir. Və biz düşünürük ki, bu millət bir-birinə qarşı düşmən yox, mehriban olmalıdır. Bizim yanlışlarımız, qüsurlarımız ola bilər. Bunları da biz deməliyik ki, başqaları, anti-Azərbaycançı qüvvələr bunu deyərək öz maraqlarına tərəf çevirməsinlər. Yəni, bizim məqsədimiz budur. Və əsasən qeyd etmək istəyirəm ki, mən çox sevinirəm ki, çox qısa müddət ərzində artıq Reaksiya TV 31 minə yaxın daimi abunə sayı toplayıb. Ay ərzində 1 milyona yaxın bizim daimi izləyicimiz olur. Bu, bizə görə çox yüksək bir göstəricidir. Bu, siz izləyicilərimizin bizə verdiyiniz dəyərdir ki, bugün biz hansısa çətinliklər şəraitində olsaq da, hansısa texniki çatışmamazlıqlardan əziyyət çəksək də, amma sizin bizə verdiyiniz bu dəyər bizim üçün ən böyük gücdür. Mən hər zaman demişəm, bizim üçün bu millətə, bu dövlətə xidmət etmək şərəfdir.
Biz Azərbaycanın mərkəzində Bakı şəhərindən fəaliyyət göstərir və yayımlanırıq. Biz hansı ölkədə oturub Azərbaycanı təhqir etmirik, Azərbaycanın atributlarını təhqir etmirik. Biz Bakı şəhərindəyik və biz bu milləti sevən adamlarıq, bu dövləti sevən adamlarıq. Biz bu dövlətin mənfilərini də, müsbətlərini də göstəririk və mənfilərinin də tezliklə müsbətə doğru dəyişməsinin istəyən adamlarıq. Və bu istiqamətdə də çalışırıq. Mən istəyirəm ki, bizim xalqımız bir-birinə qarşı belə aqressiv, düşməncəsinə yanaşmasın. Bugün xaricdən bir neçə nəfər, mühacirlər, mən hamısını demirəm. Və bilirsiniz, mənim mövqeyim onlarla bağlı açıq və netdir. Mən dəfələrlə demişəm ki, onlar düşmən deyil. Onlar bizim qardaşlarımızdır. Onların müxalif fikirlərinə görə biz onlara düşmən adı verə bilmərik. Amma, deyir, insaf da dinin yarısıdır. Hər şeyə də pisdir demək olmaz axı, dəyərli qardaşlarım. Və biz Azərbaycanlıların bir kişilik xarakteri olub, biz Azərbaycanlılarda bir mərdlik xarakteri olub, biz Azərbaycanlılarda qadının adı çəkmək biraz kişiliyə sığışdırılmayıb. Bugün baxıram ki, bəzi Avropa ölkələrində dövlət başçısı İlham Əliyevlə yanaşı, ölkənin birinci vitse-prezidenti Mehriban xanım da şəkillərini vururlar. Bu hansı məntiqə yaraşır? Bu hansı kişilik qeyrətinə yaraşır? Mən ümumiyyətlə təəssüf edirəm və siz izləyicilərimizə müraciət edirəm. Xahiş edirəm hər birinizdən. Bəlkə mən bilmirəm. Bəlkə mən məlumatsızam. Mənə bir dənə erməni göstərin ki, xaricdə mühacirətdədir, öz dövlətinin əleyhinə fəaliyyət göstərir, öz dövlət başçısını təhqir edir və müəyyən kampaniyalar aparır. Mən yenə deyirəm, sağlam tənqidin əleyhinə deyiləm. Buyurun, edin, biz birlikdə tənqid etməliyik ki, bu ölkə düzəlsin, bu dövlət düzəlsin. Təbii ki, bu ölkə hal-hazırda heç nə aydın deyil. Hər şey su üzü kimi saf deyil, düz deyil. Bunu biz də bilirik, biz də deyirik. Amma haqdan eləmək lazımdır. Buyurun, müraciət edirəm. Ermənilərdən bir nəfər varsa belə xahiş edirəm bu videonun altına onun keçidini atın. Mən də baxım, tanış olum, ən azından özümə təskinlik verim ki, bir biz deyilmişik. Biz zaman zaman tarix boyu yalnız özümüzü vurmuşuq. Yalnız özümüzü hədəf almışıq. Və indi də başlayıblar ölkənin birinci vitse-prezidenti Mehriban xanımın şəkillərini nümayiş elətdirməyə. Ayıbdır. Ayıbdır. Hamınızın anası, bacısı var. Elə bizim hamımızın. Hökumətlə müxalifətçiliyi eləyirsiniz, eləyin. Tənqid edin. Bu işi səhv edirsiniz. Bu iş Azərbaycan xalqının əleyhinədir deyin. Amma belə də yox. Belə də yox. Təhqirlə, söyüşlə yox. Və buna hər kəs də oturub susur. Heç kim danışmır. Biz ilin əvvəlində ziyalılara müraciət etdik ki, ziyalılar bu işə müdaxilə eləsinlər. Ziyalılar da prezidentlə görüşdə hərə söz istəyini dedi, hərə söz özünə lazım olanı istədi. Və bugünlərdə mətbuatı izləyirdim. Mən arada bizim Azərbaycan parlamentinin də, Türkiyə parlamentinin də stenoqramlarını oxuyuram, tanış oluram. Əvvəllər ASTV-dən Milli Məclisin iclasları canlı yayımlanırdı. Mən uşaq idim, xatırlayıram. Milli Məclisin iclasları zamanı bizim evin televizoru yalnız onu göstərirdi. Orada nə müzakirə olunur. Bugün isə bu yoxdur. Amma Türkiyə Millət Məclisində var bu, canlı yayımlanır. Eyni zamanda da stenoqramı olur. Bu günlərdə bir maraqlı bir faktla rastlaşdım. 2010-cu ilin stenoqramı ilə Türkiyə Böyük Millət Məclisində. Həmin vaxtı Türkiyə mediasında, televiziyalarında Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyeva ilə bağlı xoşagəlməz məlumatlar gedibmiş. Mən heç bunu xatırlamıram, bilmirəm.
Və baxdım ki, Türkiyə Böyük Millət Məclisinin stenoqramında yazılır ki, Azərbaycan parlamentinin millət vəkili Gülər Əhmədova, o vaxtı Gülər xanım millət vəkili olub, Türkiyə parlamentinin hər bir məclis üzvünə bir-bir müraciət edib və bunu məclis sədri orada xüsusi qeyd edir ki, bəs Azərbaycan parlamentindən Gülər Əhmədova bizim hamımıza məktub göndərib ki, biz qardaş ölkəyik, biz dost ölkəyik, sizin televiziyalar bizim birinci xanım haqqında xoşa gəlməz tənqidlər edirlər, xoşa gəlməz fikirlər söyləyirlər, xahiş edirik bunun qarşısını alın. Mənim üçün çox maraqlı fakt idi. Amma bugün hanı o millət vəkilləri ki, çıxsın desin ki, ayıbdır sizin üçün. Hökumətlə müxalifətli eləyin, amma Azərbaycan qadınına toxunmayın. Azərbaycan qadının adını çəkməyin. Bizim kişiliyimizə yaraşmaz. Olarmı belə? Varmı bugün elə bir millət vəkili? Mən ona görə bundan öncəki verilişlərimdə də demişdim ki, Azərbaycanda növbədən kənar parlament seçkilərinin keçirilməsi vacib və labid olmalıdır. Çünki bu parlament ümummilli məsələlərdə mən görmədim çıxsın bir-iki nəfəri çıxmaq şərti ilə, çıxsın bir söz desin. Ancaq bu xalqın qüruru ilə oynamaqla məşğuldurlar. Hadır Əcəbli çıxır oradan xalqın əleyhinə danışır, bəyanatlar verirəm, digəri elə. Olarmı belə? Bunun üçün də mən düşünürəm ki, millətimizdən də xahiş edirəm ki, dəyərli izləyicilərimiz, əzizlərim, biz bir-birimizə düşmən olmalı deyilik. Sizin hökumətdən xoşunuz gəlməyə bilər. Amma bunu düşmənçiliyə çevirməməlisiniz. Siz hər zaman Azərbaycanın dövlətçiliyi maraqlarından yanaşmalısınız. Düşmənçiliyi maraqlarından deyil. Unutmayın, hakimiyyət müvəqqətidir. Dünyada heç vaxt heç bir hakimiyyət ömürlü olmayıb, bir ömrü olmayıb. Bütün hakimiyyətlər gəlib, gedib, dəyişib. Amma bu ölkə bizim ölkəmizdir. Bu vətən bizim vətənimizdir. Bu bayraq bizim bayrağımızdır. Hakimiyyətlər dəyişə bilər. Amma vətən dəyişməməlidir. Biz uzun illərdir ki, vətən anlayışını özümüzə, beynimizə həkk etmədiyimiz üçün bugün o taylı bu taylı möhtəşəm vətəndən kiçik ovuc içi boyda vətən qalmışıq ki, onun 20%-ni düşmən işğal edibdir. Biz vətənə ana deyirik, amma bir Azərbaycan anasının, bir Azərbaycan xanımının təhqir olunmasına göz yumuruq. Olarmı belə? Yenə deyirəm, hökumətlə problemimiz var, onu burada, içimizdə həll etməliyik, qüsurlarını deməliyik, mənfilərini göstərməliyik ki, onu dərhal müsbətə doğru, xalqın xeyrinə doğru dəyişsinlər. Və bu da reallıqdır. İl başlayandan kifayət qədər ciddi məsələlər qoyuldu ortalığa, hamısı da müsbətə doğru, dəyişməyə doğru gedir. Təbii ki, bitməyib. Dedim axı, biz insanlarda da belə bir xarakter var. Hər şeydən narazı qalırıq. Razı qaldığımız bir şey olmur. Mümkün də deyil, hər şeydən razı da qalmaq olmaz. Amma heç olmasa, olanları göstərmək, demək lazımdır. Qarşı tərəfə də bir stimul vermək lazımdır ki, xalq görür, çox sağ ol deyir, təşəkkür edir və daha da islahatların olmasını tələb edir, istəyir. Digər problemlərin də aradan qalxmasını istəyir. Bu problemləri də aradan qaldırın deyir. Yaxşı, biz stimul verməyək, hər şeyə pisdir deyək, bununla da qarşı tərəfdə də aqresiya yaradırıq. Mən nəyə, kimə xidmət edirəm deyə düşünürlər, yəqin. Dəyərli izləyicilər, bir daha qeyd edirəm. Şəxsən mənim, bu televiziyanın, bu hökumətlə yaxından, uzaqdan heç bir əlaqəsi yoxdur. Yəni, mənə maraqlı deyil də ki, olsun. Və bizim məsuliyyətimiz yoxdur ki, kimsə tərifləyək, kiməsə əl çalaq. Mən bir vətəndaşlıq mövqeyindən çıxış edib deyirəm.
Mən istəyirəm ki, bu ölkədə sözün əsl mənasında demokratiya olsun. Pisi deyək, yaxşını da deyək. Yalnız hər şey pisdir deməyək. Yaxşıları da göstərək. Və sizdən də xahiş edirəm ki, öz adını, soyadını cürət edib düz yazmayanlar kimlərisə ittiham etməsin. Bizim şəraitimiz hamıya bəllidir, bizim kanalda var, mən çəkib göstərmişəm. Heç şəraitimiz belə olmasın, daha yüksək də şərait ola bilər. Bu məsələnin başqa tərəfidir. Biz burada nə hökuməti tərifləyirik, nə də müxalifəti pisləyirik. Mən hər zaman demişəm. Azərbaycanda fəaliyyət göstərən və yaxud da xaricdə olan hər bir azərbaycanlı, müxalifətli, iqtidarlı, bitərəfli bizim qardaşımızdır, bacımızdır, anamızdır. Biz belə yanaşmalıyıq. Biz millət olaraq yanaşırıq, dövlət olaraq yanaşırıq. Və bundan da əmin olun ki, tam əmin olun ki, bizim hökumətlə heç bir əlaqəmiz yoxdur. Olmayıb da, olmayacaq. Çünki hökumətə bizim kimi media qurumları ilə əməkdaşlıq etmək sərf etmir. Çünki onların da içində hələ də elə təfəkkürlü insanlar var ki, ancaq bunlara tərif deməlisən, ancaq bunlara əl çalmalısan, ancaq hər şey gözəldir deməlisən, yaltaq olmalısan. Bağışlayın. Biz qaraya ağ deyə bilmirik. Bağışlayın. Biz yaltaqlana bilmirik. Bağışlayın. Biz vətənimizi pula sata bilmirik. Bacarmırıq. Və bacarmayacaq da. Və bununla da qürur duyuruq. Bunu bizim arxada qoyduğumuz az da olsa həyat yolu deyir. Ki biz heç vaxtı anti-Azərbaycan, anti-dövlət işlərdə olmamış. Bu yüzdən də bizim üçün əsas Azərbaycan xalqının maraqlarıdır. Dəyərli izləyicilər, əziz xalqımız, əziz millətimiz, gəlin, atalarımızın, babalarımızın səhvlərini təkrarlamayaq. Gəlin, bu parçalanmış vətəni daha da içdən parça-parça etməyək. Heç olmasa əlimizdəkiləri qoruyaq. Heç olmasa olanımızı qoruyaq. Heç olmasa bundan sonranı qoruyaq ki, sabah evladlarımız bu vətəndə əziyyət çəkməsin. Sabah məzarlarımızın üzərindən güllələr yağmasın. Sabah ruhlarımız didərgin düşməsin. Belə, dəyərli izləyicilər, bugünkü buraxılışımızı da sona çatdırıram. Hər zaman olduğu kimi, gəlin, vətən, millət naminə, dövlət naminə, bayraq naminə, düşmən yox, mühribana bax. Sağ olun, sağ olun.